Salam, hər vaxtınız xeyir. Mənim müraciətim Dünyanın Səsi redaksiyasınadır. Deməli, bizim qədimbəyli Orxan Yusufoğluna məxsus obyektdə işlədiyimiz ələməyə ilə bağlı bundan öncəki bildirişimizdə bildirdik ki, bizi çox gözəl qarşıladılar. Bizim nəvazibimizin bir hissəsini yerindəcə dərhal Yusuf müəllim özü şəxsən ödətdirdi. Mənim bu müraciətim ona görədir ki, bu cür belə bir insanları, Orxan müəllimin də, Yusuf müəllimin də üzrə gözəl bir insan olduğunu bilməmişik. Bu ortada olan adamlar bizi bu vəziyyətə gətirdi. Biz də əsəbi gərginlik keçirərək belə bir müraciət elədik. Ona görə də yəni onların hər ikisindən üzr istəyirik. Çox sağ olsunlar ki, yəni bizi dinlədilər. Həmən adamın da layiq cəzasını verdilər. Minnətdarıq ona. Anlaşılmazlığı da boynumuza götürürük ki, belə bir anlaşılmazlıq olur. Lakin bu bizim de səhvimiz deyil, ortada da olan adamların səhvidir ki, belə bir insanlara qarşı biz de belə bir hərəkətlər edirik. Yenə də çox sağ olsun Yusuf müəllim də, Orxan müəllim də Allah canlarını sağ eləsin, böyüklü yollarda qalsın.